İsmail rayonu Qəbələ yolunun üst tərəfində 2 mərtəbəli 6 otaqlı 12 nəfərli super hovuzlu həyət evimiz günlük kirayə verilir ki, həyətində besedkası, manqalı, samovarı, tenis oynamaq üçün yeri, nə bilim, idman eləmək üçün yer, trenajor kimi yeri, hər bir şəraiti var evi. Hər bir şərait olan super gözəl bir həyət evimiz, hovuzlu evimiz günlük kirayə verilir.